Tamam ya işim, ne ters lezzet canbaş. Allah ile inşallah Allah'ın köməkliyinə. Heç bu videoya baxmazsınız Allah'ın köməkliyinə, heç qismət də olmaz. Ama iş adamın başına gəlməlidir, bu işim 30 ildir gözləyirik. Mütləq alınmalıdır, mütləq olunmalıdır bu söhbətlər hamısı. İnşallah Allah'ın köməkliyinə, yəni nəsə olsa eləsə, heç vaxtı ağlamayın, heç bir vaxtı ya, heç bir vaxtı ağlamayın, qoyun imkan verin, rahat yatın mən. Oldu mu? Əsas da Kemal, səndən istədiyim bir şey var ki, əgər nəsə olsa eləsə mənə həyatı boyu ağlama, oldu. Bir dənə səndən ən axırıncı dəfə bir şey xahişləyirəm, demişdim, söz atmışım hələ belə sənə, amma nəsə olsa eləsə mənə oğlumuza adım mənim adımı qoyasın, oldu. Bir dənə onlara deyəsin ki, Atos sizi çox istəyirdi, oldu mu? Çox istəyirdi ya. Canından keçə biləcək qədər çox istəyirdi. İnşallah, bəlkə heç belə olmadı. Mən deyəndən olmadı, Allahın köməyi ilə. Alına söz gəldim evə, yəni onlar da fikirləşin. Yox, əgər gələ bilməsəm də Allahın köməyi ilə. Yəni bilin ki, gələcəkdə oğlumuz olacaq, oğlumuzun mən düşən əziyyətə düşməsin deyə, qardaşımızın uşaqları, bacımızın uşaqları biz düşən əziyyətə düşməsinlər deyə, başı kölgələ yaşamasınlar deyə bu gedir, bu işə mecburam getməyə. Mən əgər ona gedməsəm, yəni bilin ki, mənim qeyriyyətim ona tabi olmaz da heç vaxtı, qeyriyyətim ona razı olmaz. Yəni, bu videoda atdığım vaxtı, həmin vaxtı ki, yəni son məqamdır da, yəni sonun sonudur, son məqamdır, həddin artıq sonun sonudur, yəni o bilir. Yəni bir yarım saatı, bir saatı telefondan yığılır. Telefondan yığılır, hər şey hazır, finisli gözləyir. Ana, atam, qurban sizə. Mən bir ömür həmişə, bəlkə demişəm, deməmişəm, bilmirəm, bir ömür həmişə istəmişəm. İstəmişəm, siz mənə fəxr eləyəsiniz. Fəxr eləyəməyiz, istəmişəm ki, mənə kimi oğuluz olub olmamalım. İstəmişəm, bilim ki, anam vatan mənə fəxr eləyir. Və bütün aləmdən, bütün aləmdən, bütün qom qarışımdan axırıncı dəfə xarşım budur ki, həmişə başınızı dik saxlayın. Qurbanlarım sizə, həmişə başınızı dik saxlayın. Ağlamayın, heç vaxt da ağlamayın. Başınızı aşağı salmayın heç vaxt da. Çünki mən başınız dik olsun deyə gedirəm bu işləri. Başınız dik olsun, şax olsun deyə. Bax, qaçıb gizlənə bilərəm. Amma gizlənməyəcəm. Yəni, nə tər qaçıb gizlənəm, bundan qabaq qaçıb gizlənə bilərdim. Amma eləməyəcəm. Çünki mənim anam atamın verdiyin tərbiyə və mənim anam atamın verdiyin mənə qıriyyət namus mənə o yolu heç vaxt eləmir ki, mən qaçıb gizlənəm. Siz bir dənə bilin ki, Şahin haqq yoluna gedir. Sizi qorumalıdır. Öpürəm sizi. Ailəm, anam atam, sizdən xahiş edirəm. Məni necə istəyirsinizsə, mənim ailəmi də, övladlarımı da, yoldaşımı da elə istəyin, xahiş edirəm. Mənə bu yaşımdan sonra 28 yaşım var. 28 yaşımdan neçə yaşıma qədər belə mənim üzümü görəcəkdirsə, həmin o yaşa qədər canımsə ailəmə hörmət qoyun. Düzdür qoyursunuz. Allah canınızı sağa həmişə arxamda durmuşsunuz, həmişə. Amma bundan sonra elə bilin ki, Şahin var orada. Onlara atasızlığı yaşatmayın. Qurban sizə. Xahişəm sizdə. Öpürəm sizi, Allaha amanət olun. Allah sizi var eləsin. Qurbanlarım sizi, ölərəm sizin ayağınız altında. Yaxşı, mən gedirəm. Hələlik telefonu verməliyəm, çağırırlar. Öpürəm, Allaha amanət olun.